Salam hörmətli kanalımızın izləyiciləri. Günün sonu verilişi efirdədir. Sizinlə mən aparıcınız Xəyal Əzizovdur. Bugün studiyamızın qonağı təhlükəsizlik məsələləri üzrə ekspert, Milli Təhlükəsizlik Nazirinin keçmiş sabiti İlham İsmayıldır. İlham bəy, salamlayıram sizi. Studiyamıza xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Bu günlərin biz sizinlə ölkəmizdə baş verən bəzi məsələləri, aktual məsələləri müzakirə edəcəyik. İlk olaraq ondan toxunmaq istərdim ki, yəqin Milli Təhlükəsizlik, ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyi ətrafında baş verən məhkəmə prosesini izləyirsiniz. Artıq orada bir sıra şəxslərin, yəni Nazirliyin əməkdaşlarının, əməkdaşlığa cəlb elədiyi şəxslərin adı açıqlanmağa başlayıb, yəni onlara pul ödənildiyi bildirilir. Ümumiyyətlə, buna istəyərdik ilk öncə münasibət bildirəsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Bu məsələ doğrudan da spesifik məsələdir. Yəni, indiyənə qədər nə dünya praktikasında, nə də elə bizim özümüzün istər Sovet dönəmində, istərsə də ki, müstəqillik dönəmində, təhlükəsizlik sistemində konfidensial əməkdaşlıq edən şəxslərin, yəni bunlar bura daxil həm agentlər, həm inanılmış şəxslər, həm də ümumiyyətlə kim ki məxfi əməkdaşlıq edir onlar, onların adları heç vaxt çəkilməyibdir. Əvvəllər də belə bir şey olurdu ki, əgər elə bir situasiya yarana bilər ki, orada yeganə şahid məhkəmədə, tutaq ki, agent ola bilər və çox yüksək səviyyədə buna icazə verilirdi ki, eybi yoxdur, bu dəfə bu məhkəmənin xatirinə bu böyük bir işdir, burada o belə deyək, adı açıqlansın və onu şahid kimi istifadə edilsin. Amma indiki situasiyada faktiki olaraq mənimsənilmiş pullarla əlaqədar olaraq, yəni ki, məxfi əməkdaşlara çatası pullarla əlaqədar olaraq məsələlər müzakirə olunanda, məhkəmə sübutları axtarılanda həm Nazirliyin verdiyi rəsmi arayış açıqlanıbdır, həm də orada istintaqa cəlb olunan bünləri məhkəmədə dindirilən şəxslər konfidensial əməkdaşlıq etdiyi şəxslərin adlarını çəkiblər. Bu mümkün idi, amma bir şərtlə ki, məhkəmə qapalı olaydı. Məhkəmə qapalı olmadığına görə və artıq kütləvi informasiya vasitələrində bunların adları gediblərsə, bu çox zərərlidir. Birinci necə? Həm çünki kütləvi informasiya vasitələrinin hamısı da bu məsələdən tam məlumatlı olmadığına görə az qalı hamını orada agent kimi təqdim ediblər və hamının adları çəkilibdir. Mən mətbuatda da demişəm, burada bəzi şəxslərin adlarının çəkilməsi, lap konkret olaraq deyək ki, mərhum Elçin Behbudovun adının çəkilməsi, onu agent kimi təqdim ediblər, agent deyil. Yəni ki, bizdə Sovet dönəmindən qalma bir institut vardı xüsusi xidmət orqanlarında, inanılmış şəxslər institutu. O inanılmış şəxs olub, öz işgüzar və xarakterlə görə bu və digər konkret əməliyyatlarda istifadə oluna bilərdi. Münasibətlər yaranıbdır, onun imkanlarından yaranıbdır və bundan istifadə olunubdur. Təbii ki, bunu pul ödənilibdir də, müəyyən xərclər üçündür. Yeni deyirəm, bütün bunlar hamısı normal işdir, yəni əməliyyat işində olan şeydir. Amma bunun açıqlanması düzgün deyil. Çünki bu sirlər dövlət sirri kateqoriyasına daxildir. Dövlət sirrinin açılması isə və bundan manipulyasiya olunması da və artıq bunun hələyətdə gələcəkdə nələrinsə deyilməsi də bu əlavə cinayət məsuliyyəti yaradır. Yəni ki, bu məsələni açan şəxslər, yəni hətta həbsdə olsalar belə, iltizam veriblər ki, həm işə daxil olanda, həm işdən çıxarılanda, xidməti dövrdə, xidməti fəaliyyəti dövründə onlara məlum olan, istər xidməti sirlər, istərsə də dövlət sirləri olanların heç vaxt, heç zaman açıqlamayacağım. Açıqladığım halda cinayət məsuliyyəti daşıyırım. Yəni bu işlər, bu proseslər bu həddə gəlib çatmamalı idi. Bu işlər bilinməməlidir. Düzdür, bunun kökünü araşdırsan, təbii ki, vaxtı ilə düzgün olmayan təyinatdan gedir ki, Eldar Mahmudovun təyinatı tamamilə yanlış bir təyinatı idi və onun 11 il 3 ay müddətində təhlükəsizlik orqanlarının spesifik xarakterindən daha çox başqa bir belə də Sovet dövründən qalma avaxeyiz dəsti xəttindən ölkəni idarə eləməsi və səlahiyyət hədlərinin sözün həqqindən aşması bütövlükdə xüsusi xidmət orqanı dövlətin təhlükəsizliyinə böyük bir zərbə vurduğu və onun tezliklə də aradan qaldırılacağı çox çətin görsənir, çox zor görsənir bütün bunlar hamısı. Yəni, bunun kökü oradan başlanır. İlham bəy, siz Elçin Behbudovun adını çəkdiniz, yəni mərhum Elçin Behbudov, onun ətrafında ən çox müzakirələr gedir. Yəni, siz də deyirsiniz ki, o həqiqətən də qurumla əməkdaşlıq edib. Amma burada bir məsələ var, yəni əməkdaşlıq kimin xeyrinə, yəni bu əməkdaşlıq kimin xeyrinə olur? Məsələn, hüquq müdafiəçiləri, bəzi jurnalistlər də bildirirlər ki, yəni onun, o belə deyək də, bu dövlətçiliyə, nə bilim,
İctimaiyyət üçün xeyri olmayıb onu. Yəni ki, zərər olub. Əksinə, məsələn, hər hansı işgəncə faktlarını gizlədirmiş. Yəni, bu kimi hallara görə, məsələn, Elçin Beybudovu qınayırlar. Siz tamamilə düzgün deyirsiniz. Bu artıq tamam başqa mövzudur ki, onun qarşısında hansı şərtlər qoyulur. Nəinki onun qarşısında, ümumiyyətlə təhlükəsizlik sisteminin orqanı qarşısında nə vəzifələr qoyulursa yuxarıdan, yəni ki, dövlətin siyasəti nədirsə, hakimiyyətin siyasəti nədirsə, o qoyulursa, aydın məsələdir, orada Elçin Beybudov neyinəcədir, terror təşkilatının üzünün aşasıydı. Çünki bu söhbətlər antiterror mərkəzinin xətti ilə gedir. Antiterror mərkəzi neyinəcəkdir ki? Belə çıxır ki, həqiqətən deyilədir ki, Elçin Beybudov pul ona görə verilibdir və Strasburg'a gedində onun xərcləri ona görə çəkilibdir ki, o Azərbaycanda olan işgəncə faktlarını dayandırsın. Olub üçün tamam başqa belə deyək ki, bununla bərabər digər tapşırıqlar da olub yerinə yetirib, bütünlükdə hamısı məntiqi nöqtəyi nəzərinə izah eləyəndə bunun dövlətçiliyə nə dərəcədə xeyir olduğunu hələ ki biz bilmirik. Yəni ki, görməmişik və onun nəticələri də yoxdur orada. Bizim bir nömrəli problemimizlə bağlı, yəni Qarabağ problemi ilə bağlı hansı bir işlər olubdur, nələr olubdur, hansı xidmətlər olubdur və yaxud da başqa bir şəxsin də adı çəkilir, keçmiş nazir olubdur, onun da adı çəkilir, o da agent deyil. Bəli, Fikrət Yusufun, onun da adı çəkilir, o da agent deyil, orada da adının başlıqları gedir, yəni ləqəbi yoxdur. Amma artıq bu prosesin açılması, bütün agentlərin ləqəblərinin adı deyilməsi, nə qədər pul verilməsi, bütün bunlar hamısı çox pis əks reaksiya yarar. Bu reaksiya həmin şəxslərin özləri və ailələri üçün mənfi çalar yaratmaqla bərabər milli təhlükəsizlik, bugünkü dövlət təhlükəsizlik xidmətinin özü üçün də problemlər yaradır. Nə də o problemlər? Sabahları kimsə inanılmış şəxs kimi, agent kimi cəlb etmək çox çətin olacaq. Amma insan olaraq, bugün informasiya mənbəyi kimi insan bir nömrəli informasiya mənbəyidir. Nə qədər texnika inkişaf etsə də, kosmosdan, Sputnikdən vasitəsini izləsələr də insan faktoru yenə də önəmlidir. Çünki insan təkcə informasiya vermir, eyni zamanda informasiyanı yaradır, hadisələrə təsir eləmək qabiliyyəti olur, hətta qərarların qəbul olunmasında bilavasitə və ya dolayısı yoldan iştirak edirlər. İlham bəy, burada bir məsələ də qabardı xüsusi. Yəni ki, burada razılıq olmasa bildirilir ki, yəni bunların adı mətbuata ötürülməz. Yəni məhkəmə prosesi hər şey tam nəzarətdə keçir. Yəni istəsələr bunlar heç mətbuatda yayımlanmaz. Amma burada belə deyək, kiminsə razılığın ola bilərmiş, yəni artıq bu agentlər vurulub və yaxud onları cəzalandırmaq istəyirlər. Yəni bu formada onların adı mətbuata ötürülür. Bilirsiniz, bütün bunlar hamısı əvvəldən düzgün aparılmır. Yəni istintaka aparan orqan bilir ki, bu sirdir. O sirri ona rəsmi araya şəkildə verənlər də deməlidir ki, bu sirdir, bu qapalı məhkəmədə açıqlana bilər. Yəni, biz təsdiq edirik ki, bəli, bu qədər pul ayrılıbdır. Bu pul çatmayıbdır, hamısı çatmayıbdır yerə. Pul mənimsənilibdir, elə deyilmi? Aydındır, bu deməli cinayətdir. Amma bütün bunların hamısının aşkarlanması, açıqlanması əvvəldən düşünülməli idi ki, bu qapalı məhkəmədə olmalıdır. Yox, əgər kütləvi informasiya vasitələrini ötürürsə, siz deyən məqamları da axtarmaq olar burada, tapmaq olar ki, bəlkə qurumlar arasında, güc strukturlar arasında, hüquq mühafizə orqanları arasında münasibətlər bir o qədər də yaxşı deyil və ona görə də çalışırlar ki, bir-birlərinin paxırlarını açsınlar, ortalığa sirlərini açsınlar. Düzdür, Dövlət Təhlükəsizlik Xidməti bəyanat verdi ki, verilən informasiyanın açıqlanması dövlət sirridir və bu dövlət sirrinin də qəsdən açıqlanması, yayılması, ümumiyyətlə açıqlanması qəsdən oldu ya olmadı, yayılması cinayət məsuliyyəti daşıyır. Bunu xəbərdar elədilər. Amma mənə gəlir ki, bütün bunlar hamısı əvvəldən olmalıydı. İstintaqabar orqan xəbərdar edilməliydi bu barədə. Məhkəmə orqanı da xəbərdar olunmalıydı. Tədbir görülməliydi ki, bu barədə heç bir informasiya getməsin. Bunun, yenə deyirəm, əsas səbəbi, əsas zərbəsi mövcud təhlükəsizlik sistemində, perspektiv işlərdə əngəl törətməsidir. Heç kəs sabahları cəlb etmək könüllü şəkildə getməyəcəkdir. Yəni ki, yəni bu prinsip də var, təkcə maddə əsasından getmirlər, təkcə belə də ki, hansısa əks materialların, kompromis materialların əsasında cəlb etmələr olmur. İdeya əsasında da olur, vətəndaşlıq mövqeyində də olur. Çox təəssüf ki, bütün bunların hamısını analiz eləyəndə gəlir çıxır demokratik ölkə, demokratik cəmiyyətlər və demokratik olmayan cəmiyyətlərdə. Normal demokratik ölkələrdə xüsusi xidmət orqanının agentinin verilən tapşırıq yalnız mütəşəkkil cinayətkarlıqlarla olur, dövləti cinayətlərlə bağlı olur və sabahlar hətta o agent belə də adı açıqlansa, bu cəmiyyət onu normal qarşılır. Çünki bilir ki, bu dövlətə xeyir eləyir. Burada dövlətdən gedir söhbət. Yox, əgər kimsə istəyir Sovet dövründə, istəyirsə də indiki rejimlərdə fikirləşirsən ki, danosçu olursa agent, artıq onun obrazında iş verən, satqın, üzə duran bu cür mənfi çalarlar yaranır. Ona görə də bizdə hələ bu məsələlərin açıqlanması o
Çovdarov'un məhkəmədə dediyi kimi ki, qarşı durma, vətəndaş qarşı durması aynen, yaradır. Ona da toxunacaq. Yarada bilər. Yarada Çovdarov'un bilər. Yani ki, məhkəmədə hər hansısa bir ifadə, istər hakimiyyət daxilində, istər cəmiyyətdə, hər hansısa bir belə deyək, gərginliyə gətirib çıxara bilərmi sizdir? Bilirsiniz nə tərzdir? Burada iki məsələ var. Yəni ki, bir var dövlət sirrinin açılsın, bir də var ki, dövlət sirri deyil, sadəcə olaraq müəyyən sirrlər var. Artıq bu başqa kateqoriyada. Yəni o sirlər cinayət tərkibli də ola bilər hətta. Elə işlər görülə bilər ki, ona iham vururlar. Yeri gəlmişkən yəni, Çovdarov belə deyə təhdid etmirmi, yəni şantaj etmirmi ki, yəni kimlərəsə nəsə mesaj göndərmirmi ki, yəni mənə burada, qarşı. Burada iki tərəf var. Birinci Çovdarovun yəni bəlkə də düz dediyi məqam odur ki, bu agenturanın adı çəkiş şəbəkənin adı çəkilməməlidir. Mən çəksəm deyir, yəni ki, o daha belə deyək, tək sıravi agenturanın yox, daha yüksək kateqoriyadan olan, yüksək belə deyək ki, xüsusi dəyərli agentlər var. Yəni tutduğu mövqəyə görə, hətta ola bilsin məmurdular, yüksək vəzifə tutmuş məmurdular. Onların adını çəksəm deyək ki, vətəndaş qarşı durması olar. Və yaxud da ki, elə sirlər var ki, onları açsam. Artıq o doğrudan da müəyyən bir mesajdır, amma hesab eləmirəm ki, artıq bir ildən çoxdur tutulan Çovdarov bu mesajları çoxdan vermiş olar. Sonuncu əməkdaşların adının hallanması, istər istəməz onda da bir belə də ki, münasibət bildirir ki, bu eləmək olmaz bunu. Yəni, ən azı bunu, o ki, qaldı xəbər göndərmək, kiməsə şantaj eləmiş, inanmıram şantaj, bütün bunlar hamısı o ilkin etaplarda olubdur. Ona görə də hələ bu prosesdə sürprizlər gözləniləcəkdir, olacaq. Bəs dövlət qurumunun, yəni təhlükəsizlik məsələləri üzrə dövlət qurumlarının partiya funksionerləri, jurnalistlər, hüquq müdafiəçilərinlə, belə deyək, əməkdaşlığa, onlara əməkdaşlığa cəlb eləməsi, onlara belə deyək, pul verməsi. Yəni, bu qanuni bir haldır. Yəni ki, dövlət onlara maaş verir də o işlədiklərinə görə, yəni, hüquq mühafizə orqanı əməkdaşlığı. Bəs onlara, belə deyək, agentlərə ayrılan pul. Məsələn, agent ola bilər ki, ölkənin təhlükəsizliyi ilə bağlı, ta ki, xaricdən hər hansısa bir informasiya. Bəs bu formada, belə deyək də, bu partiyadır, bu qanuni formada fəaliyyət göstərir. Jurnalistdir, qanuni formada ölkənin qanunluğu fəaliyyət göstərir. Qeyri-hökumət təşkilatı o da həmçinin. Bunların bu qurumların içində kimlərəsə əməkdaşlığa cəlb eləmək, onlara pul ayırmaq, yəni bu qanunidirmi? Ümumiyyətlə, əməliyyat axtarış haqqında ölkənin qanunu var. Əməliyyat axtarış haqqında qanunda konkret olaraq göstərilmir ki, kimi cəlb etmək olar, kimi cəlb etmək olmaz. Dəxli yoxdur. İstəyir partiya olsun, istəyir hüquq müdafiəçisi olsun, yeri gələndə cəlb etmək mümkündür. Sabah o hüquq müdafiəçisi bəlkə Ermənistanda hansısa bir tədbirə çağırılacaqdır. Elə deyilmi? Evet. Ermənistandakı tədbirdə bəlkə bizə bir informasiya lazımdır. Bu adamla həmin o mənada görüşmək olar, ona tapşırıqlar vermək olar, ondan informasiya almaq olar. Yəni ki, gördün, nə gördün vəziyyət. Bu başqa şeydir. Bir də var ki, deyəsən ki, görür nə danışır, mənim əleyhimə danışır, hakimiyyətin əleyhinə danışır. Bu artıq bilirsiniz nədir? Rejimin mahiyyətindən doğan məsələdir. Dövlət məsələsi yoxdur artıq burada, hakimiyyət məsələsidir. Ona görə. Yəni ki, hər bir kateqoriyadan insan cəlb etmək mümkündür. Yəni, elə bir xüsusi bir məhdudiyyət yoxdur ki, bu hüquq müdafiəçisi olmaz, bu partiyada olmaz. Əlbəttə ki, partiya o mənada yönəldə bilərsən ki, artıq partiya konstitusion yollarla deyil, antikonstitusion yollarla hakimiyyətə gəlməyə can atır. Sən də istəyirsən burada informasiya alsın. Yox, əgər bunun bir şübhəsi yoxdursa, belə bir şübhəsi yoxdursa, sən sadəcə fikirləşsən ki, gör orada nə danışırlar, nə inirlər, fikirləri nədir, miting eləmək istəyirlərmi, harada eləmək istəyirlər. Bu artıq, yenə deyim, rejimin mahiyyətindən doğur. Dövlətçilik mahiyyəti yoxdur burada artıq. Belədir. Yani. Amma dövlətçilik mahiyyətindən hər kəsi cəlb etmək mümkündür. Hər kəsi. Çünki onun qarşısında tələb qoyarsan, o tələb dövlətə sözün həqqi mənasında da xeyir ola bilər. O informasiyanı qəbul eləmək olar. Bəs bu ittiham haqqında adı keçən insanlar, yəni onlara göstərir ki, məbləğlər ödənilib. Bu insanları indiki halda, məsələn, cinayət mövcudunu cəlb eləmək olarmı ki, yəni pul almışsınız, rüşvət və yaxud da rüşvət almışsınız? O insanları cəlb eləmək mümkündür, o rüşvət deyil. Yəni, o adamlar deyirlər ki, bizi cəlb elədilər və deyirlər ki, bu sənin yol pulun, bu sənin xərclərin, bu sənin bəzi lap məişət problemlərinin həlli, sən bu məsələni həll eləməlisən. O əməkdaşlıq eləyib və əməkdaşlığın müqabilində də pul alıb. Yox, ona o vaxtı demək olar ki, sən səhv eləmirsən, sən 1 milyona qol çəkib, cəmi 100 min almışsan. Orada elə məsələlər əsas elədir. Elədir, əgər həqiqətən elədirsə, əgər həqiqətən və o sübut olunursa, bəli, o qarşı tərəfdə
Yəni ki, sənədləri saxtalaşdırdığına görə onlar da cinayət məsuliyyətinə cəlb oluna bilərlər. Yox, o da deyə bilər ki, məni məcbur elədi və mən fikirləşdim ki, bu xüsusi xidmət orqanının işidir, bəlkə elə belə olmalıdır. Yəni, yayına bilərlər. Orada əsas hədəf o deyil, o pulu verməyəndədir. Yəni ki, o pulu belə deyək ki, saxtakarlığının öz mənimsəməsidir. Və o bu cinayət əsas hədəf onlardır, nəinki pulu almış agent. Həm də burada çox qəribə bir rəqəmlər səslənir. Çox böyük rəqəmlər səslənir. Milyonlar. O qədər böyük rəqəmlər səslənir ki, istəyir boyda dövlət az qala xaricdə o qədər agentur yox, o qədər pul xərcləmirdi. 10 milyon dollar. Çox böyük rəqəmdir. 10 milyon dollar, 2 əməliyyat üçün 10 milyon dollar. Nə olub, o əməliyyatın bizə xeyri nə olub? Və ən azı heç olmaz açılasınlar ki, bax, biz bu işi gördük. Azərbaycanın mövqeyi burada üstün oldu. Burada nələrsə oldu. Yox, Danos olubsa ki, kim hara gedir? Gör kim Facebookdan yazır, kimsə nəsə yaradır. Hamı təşkilat yaranı hamı biləcəkdir. Ona görə deyirəm ki, qarşıya qoyulan məqsəddən çox şey asıldı ki. Və hiss olunur ki, burada o qədər şişirdilmiş rəqəmlər var ki, pulu götürürlər, az verirlər, çox hissəsini özünə mənimsəyirlər. Onda belə çıxır ki, bu adamların əsas məqsədi pul qazanmaq olub. Yəni, gözdən pərdə asmaq üçün, yəni sırf bir neçə nəfər adamın... Tamamilə doğrudur. Yəni, burada təkcə bu iş yox. Ümumiyyətlə, MTN-in bütün o məhkəmə proseslərinə baxanda, zərər çəkənlərə baxanda fikir verirsən ki, bütün məqsəd ancaq və ancaq pul qopartmaq olub, pul mənimsəmək olubdur ki, sənin pulun var, sənin bankda hesabın var, mən onu götürməliyəm. Bu dərəcəyə qədər. Əsas məqsəd bu olubdur. Əsas məqsəd kimisə Strasburga göndərib orada hansısa mitingdən, hansısa informasiyanı gətirmək olmayıbdır. Və yaxud da orada, siz demişsiniz, Elçin Behbudov gedib ingilis dilində bilmirdi. Orada nə danışacaqdı, nəyəcəkdi ki? Uzaqbaşı tərcüməçi vasitəsindən yenə deyirəm ki, deyərdik ki, burada belə bir şeydə, işgəncə yoxdur Azərbaycanda. Belə bir sövbədə. Bu hələ dövlətçilik deyil. Bu dövlətçilik deyil. Yəni kimsə fikirləşir ki, bu dövlətçilik deyil. Yaxud da ki, İtalyan deputata da pul verilir. Düzdür, bu MTN-a aidiyyəti yoxdur. Təxminən 12 min bir şeydir. Bəs yəqin Müdafiə Nazirinin ətrafında baş verən proseslərdə izləmişsiniz. Tər-tərdə 50-yə yaxın əməkdaş Müdafiə Nazirinin hər hərbiçimiz Ermənistan xüsusilmət orqanlarına əməkdaşlıq etməkdə ittiham olunur. Bu məsələyə istəyərik münasibət bildirəsiz, əhmət olmasın. Hala, bilirsiniz nətərdir? Ən kiçik marketində mühafizəsi olur. Ki, bilirsən ki, bu market qorunur gecə, günüz və s. Ən balaca bir obyektin də mühafizəsi olur. Cəhbə xətti elədir ki, əli silahlı iki tərəf qarşı-qarşıya dayanıbdır. İlk baxışdan belə təsir yanar ki, əlavə mühafizəyə nə ehtiyac var da? Yəni ki, bu qarşı-qarşıya düşmən dayanıblar, əllərində də silah var, keçəsi olsa atacaqlar. Və hər dəfə də işidirik ki, snayper kimisi öldürdü, belədir. Amma məsələnin görünməyən tərəfləri də var axı. O görünməyən tərəflər budur ki, qarşı tərəf bir-biri ilə, öz hamı bilir ki, biz də kəşfiyyat məqsədi ilə tədbirlər görürük, əməliyyatlar keçirir, yollar da görülür. Onlar da bunu qarşısına almaq istəyir, yəni əks kəşfiyyatla biz də almaq istəyirik. Müdafiə Nazirliyində əks kəşfiyyatı kim həyata keçirir? Keçmiş Milli Təhlükəsizlik Nazirliyi, bugünkü Dövlət Təhlükəsizlik Xidməti. Bundan ötürü hərbi əks kəşfiyyat baş idarəsi var. Əgər bu baş idarənin işçilərini ora girməyə belə çox böyük bir çətinlik yaradırlarsa, mən sizə dəqiq informasiyalar deyirəm ki, Müdafiə Nazirliyinin xüsusi göstərişi olubdur ki, hərbi əks kəşfiyyatının nümayəndələrini maksimum çalışın hərbi hissələrə girməsin. Hərbi hissəyə girə bilməyəndən sonra hansı informasiyalar əldə eləmək mümkündür? Mümkün deyil. Yəni ki, sözümün əvvəlində dediyim ki, mühafizə, yəni ki, kəşfiyyatın mühafizəsi əks kəşfiyyatdır. Əks kəşfiyyatı həyata keçirtmək üçün ciddi işlənilməlidir. Əgər hərbi əks kəşfiyyat normal işləsə idi orada. Özü yəqin edirəm, bu dünənin sırağa gün işi deyil, bu zamanla olan şeydir, bu illərlə olan şeydir və bayaqdan ilə söhbət elədiyimiz keçmiş Milli Təhlükəsizlik Nazirliyində hər bir şey məhv olduğu kimi hərbi əks kəşfiyyat da məhv olmuşdu. Onu da, o idarənin də başı... Üstəm, yəni bu onların yaratma siyasətin nəticəsidir ki, yəni ki o çox, bu ordunun içərisində, belə deyək də, bu agentlər həmin dövrdən... İnsanlar ən yüksək səviyyədə belə dünyanın hər yerində, pulun müqabilində çox şeylər eləyiblər. Düzdür, eləməyənlər var, yəni ki, milyonlar qoyarsan, vətənini satmaz. Amma milyonlar verib, ən gizli, belə də ki, Amerika Birləşmiş Ştatlarından da gizli informasiyalar əldə eləyiblər. Vaxtı ilə atom bombasını əldə eləmək üçün də
məsələ informasiyaların, agentlərin köməyi ilə işlər görüblər. Pul müqabilində eləyiblər bunlar. Elə belə olmayıbdı. Yəni bütün bunların hamısını nəzərə alıb düşmənin nə iş görəcəyini, bu qarşı tərəfdə, yəni biz tərəfdə nə iş görəcəyini qarşısı alınmalıdır. Bunu kim eləyir? Hərbi əks kəşfiyyat dairəsi eləməlidir. Eyni zamanda belə də ki, Müdafiə Nazirinin özündə tədbirlər olmalıdır. Bütün bunlar hamısı görür ki, o qədər başlı başına buraxılıbdır ki, yəni ki, kütləvi şəkildə, siz dediyiniz rəqəmlər bilirsiniz nə rəqəmlərdir? Çox böyük rəqəmlərdir. Yəni ki, mən 1989-cu ildə Daşkənddə kursda olanda, orada bizə mühazirə oxuyanda deyilir ki, Əfqanistanda 79-cu ildən 89-cu ilə qədər 10 il ərzində 44 xarici belə də ki, kəşfiyyatın agentlərini aşkar eləmişdik. 44 nəfər. 10 ilə 44 nəfər Əfqanistan kimi yerdə bir tərəfdə SSR-i, bir tərəfdə az qalı dünyanın yarısı. Amma bizdə dediyiniz kimi bir cəhbə bölgəsində az qalı 40-dan çox adam belə də ki, bilərək və bilməyərəkdən bir hərbisənin əksəriyyət üzvləri plus mülki şəxsləri də belə də ki, xarici kəşfiyyata belə də ki, yardımçı olublar. Bu nədən yaranır? Hamısı o nəzarətsizlikdən, sözümün əvvəldə deyim ki, o belə köbü şəkildə mühafizəsizlikdən belə irəli gəlir. Əgər qurum normal işləsəydi, bunlar olmamalıydı. Nazirliyin özündə bu məsələlərə diqqət yetirilsəydi, bilgi işlənilsəydi, bunlar olmamalıydı. Çox təəssüf ki, olubdur və bu çox biabırçı bir haldır. Çox biabırçı bir haldır. Yəni ki, artıq cəhbə bölgəsində yaşayan şəxslər, şəxsən mən özüm Tərtər rayonundanım, özlərini rahat hiss eləmirlər. Yəni ki, sabah nə olacaqdır? Bəlkə hələ satqınlar qalır, davam eləyir. Bunlar əhaliyyə çox pis təsir edir. Bu verilən informasiyalardan, yəni indi də biz onun zərərini seçə bilərikmi? Yəni ki, biz onun zərərini çəkmişik, çəkirik və nə bilirik ki, hamısını aşkar eləmişik. Bəlkə 40 deyil, 80-dir və yaxud da ondan da çoxdur. Və yaxud da ki, hələ bu bir cəhbə bölgəsidir. Cəhbə bölgəsi Qazaxdan Naxçıvana qədərdir. Nə bilirik ki, nələr baş veribdir? Yəni ki, bunun zərərini əlbəttə ki, çəkmişik, çəkirik və çəkəcəyik də. Birdən birə yaranmır. İstəyir Milli Təhlükəsizlik Nazirliyindəki boş buraxılan sahələr, çox spesifik sahələrdir bunlar. Burada orta məktəb müəllimi deyir ki, birini çıxardasın, gətirib başqa bir müəllimi qalsın və proses davam eləyir. Burada illərlə vaxt lazımdır. Həm qarşı tərəfin səylərini qarşısına almaq üçün, düşmənin tədbirlərinin, həm də özün bir işlər görməlisin. Yəni, bu çox vacib məsələdir. Siz təsəvvür edirsinizmi ki, bu ümumiyyətlə 1903-cü ildən də, yəni ki, biz keçmiş Rusiyanın tərkibində olan bir sistemdir. Hətta bizim Cümhuriyyətin dövründə də, 1919-cu ildə də general kvartet deyilən bir şey vardı. Bir sıra məsələləri orada da yerinə yetirdi, Azərbaycan ordusunda, Cümhuriyyət ordusunda. O cümlədən əks kəşfiyyat tədbirlərini. Yəni, bunsuz mümkün deyil. Bunu mütləq edir və bu da vardı, amma elə bir vəzifə çatdırıblar ki, gəlib bu işi, bu həddə gəlib çatıb. Mən elə bilirəm ki, orada hərbi əks kəşfiyyat zamanında normal Müdafiə Nazirliyi ilə birgə tədbirlərdə qarşılıqlı əməkdaşlıq şəklində işlər görsəydilər, bu həddə gəlib çıxmazdı. Olardı bir nəfər, iki nəfər, uzaq üç nəfər. Belə bir kütləvi şəkil alınmazdı. Oldu İlham bəy, bizə ayrılan efir vaxtı burada sona etdi. Studiyamıza gəlib müzakirədə iştirak etdiyinizə görə sizə öz minnətdarımı bildirirəm. Sağ olun, hörmətli izləyicilər. Növbəti görüşlərə dək. Sağ olun.